əsrin bayramı. Vaxt çox tez gəlib keçdi. Artıq yay idi. İlmə cinin köməyi ilə möhtəşəm saray ucaltmışdı. O sehirli güzgü vasitəsilə qonaqlarla əlaqə saxlayıb onları bayrama dəvət etdi. Bayrama dünyanın 32 ölkəsindən qonaqlar gəlməli idi. İlmə onları yerləşdirməli, yedizdirməli, çıxış edənlərin siyahısını əlifba sırası ilə tutmalı idi. Ələddin ilə Yasəmən qonaqları gətirmək üçün sehirli xalçada səyahətə çıxmış, Ağatlı oğlan isə Eldar və Nigarın yanına yollanmışdı. Onlar bu bayramın əsas qonaqlarından biri idilər. Cin əlifbanın hərflərini bayrama gətirməli, saatsız isə səslənəcək mahnıların adlarını əlifba sırası ilə düzməli idi. Qızıl gül və zəfəran qonaqları qarşılayaraq onları öz xoş ətirləri ilə valeh edirdi. Susatan Abbas onları səhəri içkilərlə, Turac isə qoncadakı şirniyyatlara, paxlavaya, şəkər buraya, rahat olquma, noğullara qonaq edirdi. Onlar üçün bişirdiyi düşbərənin isə hər qaşığa 15 ədədi yerləşirdi. Nənənin verdiyi zəmbildəki ləziz təamlar hamının zövqünü oxşayırdı. Səhnə möhtəşəm idi. Səhnəni İlmənin anasının toxuduğu xalçalar bəzəyirdi. Meşədə bayram əhval-ruhiyyəsi var idi. Bəzəkli göbələklərdən oturacaqlar düzəldilmişdi. Hər şey qaydasında gedirdi. Ən başlıcası isə sabahki gün idi. Sabah kimin qalib gələcəyi müəyyənləşəcəkdi. Əziz uşaqlar, bu müsabiqədə siz də iştirak edə bilərsiniz. Bunun üçün siz müsabiqə iştirakçılarına səs verib öz sevdiyiniz iştirakçını qalib edə bilərsiniz. Sizə uğurlar! Asan bir hərfi, sən bilmirsən ki, incimə kuklam, alırsan iki, incimə kuklam, alırsan iki. Bax, kim dərsini bilməsə, alacaq iki.